Məlumatlara görə. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi bugün COP29-da urbanizasiya, nəqliyyat və turizm günü qeyd olunur. Bu çərçivədə turizm sektorunda iqlim hədəflərinin yüksəldilməsinə dair tədbir də təşkil olunub. Tədbirdə bu istiqamətdə ölkələrin qarşısındakı öhdəliklərin icrasına dair müzakirələr aparılır. Müzakirələrdə hansı təkliflər irəli sürülüb? Bu barədə ətraflı əməkdaşımız Sədaqət Süleyman bizə məlumat verəcək. Sədaqət, sizi salamlayırıq. Buyurun, siz efirdəsiniz. Yaşıl Dünya naminə həmrəylik marafonunun 10-cu günün əsas mövzularından biri turizmdir və səhər saatlarından etibarən bu mövzuda müxtəlif tədbirlər baş tutur. Hazırda bizim olduğumuz tədbir isə bir qədər sonra başlayacaq və turizmdə regenerasiya, adaptasiya və maliyyələşmə mövzuları müzakirə olunacaq. Müzakirə mövzularından biri isə ekosistemin bərpasına fəal tövbə verməkdir. Burada isə özəl və dövlət sektor əməkdaşlığı vacib amildir. Biomüxtəlifliyin qorunması, təbiətdə müxtəlif təşəbbüslər, həmçinin iqlim fəaliyyətinin genişləndirilməsi üçün müzakirələrin aparılacağı da gözlənilir. Qeyd edeyim ki, hazırda tədbirlə bağlı son hazırlıq işləri görülür. Artıq qonaqlar da yavaş-yavaş yerini almaqdadır və bir qədər sonra qeyd etdiyim kimi tədbir öz işinə başlayacaq. Belə çatdırmaq istədiyim məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Sədaqət, çatdırdığınız ətraflı məlumatlara görə. COP29 çərçivə